Dostlar salam. Bugünkü mövzumuz maqnezium haqqında olacaq. Sabiryan Wellness şirkətinin sitrat şəklində olan maqneziumu qan təzyiqini normallaşdırmağa kömək eləyir, sakitləşdirici təsir göstərir, gecə yuxusunun keyfiyyətini artırır. Pişiotu və bioflavonoidlərlə birləşdikdə isə emosional vəziyyəti normaya salır, aqressiyanı götürür və yüksək gərginliyi azaldır. Belə ki, maqnezium əsasın funksiyası əzələ damar ürək fəaliyyətinin normada çalışmasına kömək eləməkdir. Gərginliyi götürərək qan təzyiqini normaya salır, ürək ritmini, fəaliyyətini yüksəldir. Bu kompleksin tərkibində bir neçə bitki ekstraktları vardır ki, bunlardan da biri pişiotudur ki, pişiotu sinir həyəcanının artmasını, yuxusuzluğu, ürək nevrozlarını, qan damarın spazmını, hipertoniyada, miqrendə, mədə bağırsaq traktının spazmlarında gözəl təsir göstərir və sakitləşdirərək bədəndə rahatlaşma prosesini bərpa eləyir. Yemşan yarpaqları ilə və çiçəkləri ilə birlikdə ürək nevrozunu, menopauza vəziyyətini yüngülləşdirir, qan təzyiqini aşağı salır, ürək xəstəliklərində və xəstələrdə yuxusuzluq problemlərində sinirlərə sakitləşdirici təsir göstərir. Baykal başlıqodu ekstratı mərkəzi sinir sisteminə sakitləşdirici təsiri göstərir, qıcıqlanmanı azaldır, yuxunu normallaşdırır, baş ağrılarını azaldaraq qan damarlarının genişlənməsinə təsir göstərir ki, bu da qan dövranının normada işləməsinə yardım edir. Arterial təzyiqi aşağı salır və damarlarda tonusu sakitləşdirir. Maqnezium sitrat Sabiryan Wellness şirkətinin çox gözəl bir məhsuludur və ən çox belə deyək, ən çox satış etdiyimiz məhsuldur və bütün ailəlikcə istifadəyə yararlıdır. Kimdə qan təzyiqi yüksəkdirsə, əzələ damar spazmı varsa, ürək fəaliyyətində problem yaşayırsa, nevrozluğu, aqressiyası, panik atakı varsa, menopauza dönəmində güclü sinir problemi yaşayırsa, baş ağrıları varsa, maqnez sitratdan istifadə edə bilər.